Rusiya prezidenti Vladimir Putin dünən nüvə doktrinasını təsdiqlədi. Bir çox ekspertlər bu addımı 3-cü dünya müharibəsinin başlanğıcı kimi dəyərləndirsələr də, bir qisim sadəcə bunu bir blef adlandırır. Lakin indi hər kəsi bir sual düşündürür. Həqiqətən də bu 3-cü dünya müharibəsinin və yeni nüvə müharibəsinin başlanğıcı ola bilərmi? Belə bir kritik məqamda Azərbaycan hansı mövqeyini tutmalıdır? Yəqin ki, bu da dünyada mənə elə gəlir ki, ən son axmaqlıq olar, bu, əgər bu hərəkəti eləsələr. Ancaq belə bir deyim, ehtimal da var ki, ümumiyyətlə, Rusiyada sözsüz ki, cavabsız qala bilməz. Bir şey ki, bunlar qərb bu cürə hərəkətlər eləyir, onlara bu cürə təziklər eləyir. Yəqin ki, indi Putin də mənə gəlir. Ancaq mən inanmıram ki, o səviyyəyə gəlib çıxar. Allah eləməsin, olmasın. Mən elə hiss edirəm ki, inşallah olmaz da. O da bir-birinə elə bir qorxutma kimi eləyir. Nüvə atmaq o deməkdir ki, ya özünü ya onlar fərq eləmir. Həmin ölkənin özü üçün də eyni təhlükədir, atılan üçün də eyni təhlükədir. Çünki nüvə atılan yerdə onlar da hazırdır. Onlar elə belə dayanmayıb ki. Sizcə Putin buna gedər mi? Mən elə gəlir, yox. Bir-birini ancaq nisbətən qorxutmaq üçün. Yəqin ki, olmasın, Allah eləsin, olmasın. Olsa elə bütün dünya üçün fəlakət. Yox. Üçüncü dünya müharibəsi başladı. Yox. Niyə düşünürsünüz? Ona görə ki, hamı insanlığı fikirləşir. Hər şey ola bilər, hər şey ola bilər. Putinin başı xarab olub sonsuz da. Cəmaatı nahaqdan havayı qırdırır. İki qonşu dövlətdir, bir-birinin yola vermirlər. Bu, nə dərəcədə düzdür bilmirəm, amma sülhə gəlsələr yaxşıdır. Nüvə müharibəsindən uzaq durmağa çalışmalıdırlar ki, çünki yazıq insanlar, günahsız insanlar görülacaq. Yəni, bu, belə. Sizcə, bax, belə bir kritik məqamda Azərbaycan hansı tərəfin mövqeyini tutmalıdır, hansı mövqeyində olmalıdır? Bizim, valla, prezidentimiz ağıllı prezidentdir, hər şeyi də bilir. O, özü öz beynində fikirləşəcək ki, onların hansı dərəcədə, yəni, münasibət mövqe tutsun, bəli. Ola bilər. Hazırdır, ki, dünya bu dəqiqə müharibə içindədir. Ola bilər. Sizcə, Azərbaycan belə bir məqamda hansı tərəfin mövqeyini tutmalıdır? Düz, haqq, ədalət hansı tərəfdədirsə, Azərbaycanda o tərəfdə olası bir ölkədir. Putin heç vaxt bu addımı ata bilməz. Onun iradəsi kənarındadır, onun gücü kənarındadır. Öz başına bu hərəkəti eləyə bilməz. İndi İkinci Dünya müharibəsindən sonra Amerika prezidenti əmr verdi, atdılar. Elə deyil Xirosimaya. O müəyyən bir müzakirələrdən, müəyyən bir razılaşmalardan, neçə mərtəbəli razılaşmalardan sonra o addımı atıb. Yoxsa elə Roosevelt Kropkan bas Xirosimaya elə söhbət yoxdur, gülməlidir, gülüşdür. Heç vaxt Putin elə bilməz onu. Putinin çəmədanı öz əlində deyil. Bəlkə indi simvolik olaraq əlindədir. Amma idarə olunması öz əlində deyil. Yəni, üçüncü dünya müharibəsi burada ola bilməz. Amma üçüncü dünya müharibəsi faktiki o mənada gedir ki, dağıntıların miqyası mənasında, ölüm itkinlərin miqyası mənasında gedir. Xeyr, heç bir şey olmuyor. Nəyə düşünürsünüz? Ola bilməzdir.